Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün Moskvada Azərbaycanın Rusiyadakı səfirliyinin önündə Xocalı qurbanlarının, Xocalı soyqırımının, Xocalı qətliamının il dönümü qeyd olunur və bu münasibətlə səfirliyin önündə Xocalı faciəsindən bəhs edən fotoşəkillər və yazılı informasiya yerləşdirilib və qeyd edim ki, bu stend gün ərzində burada olacaq və Rusiyada yaşayan və fəaliyyət göstərən soydaşlarımız da gün ərzində bura gələrək, bu ünvana gələrək Xocalı soyqırımının, qətliamının qurbanlarının xatirəsini yad edəcəklər. Bundan başqa epidemioloji durum nəzərə alınaraq kütləvi tədbirə o qədər də Rusiyada icazə verilmir. Buna baxmayaraq Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfiri Polad Bülbüloğlu başda olmaqla Azərbaycan diasporunun üzvləri, ictimai xadimlər artıq səhər saatlarında səfirliyin önündə Xocalı qurbanlarının xatirəsini yad etdilər və gül dəstələri əkililər qoydular. Bundan əlavə qeyd edim ki, Rusiya Federasiyasında Xocalı soyqırımı ilə əlaqədar bir sıra silsiləvi tədbirlər həyata keçirilir. Bu tək Moskvada yox, Rusiya üzrə, Rusiya şəhərlərində də bu faciənin, bu soyqırımın qurbanlarının xatirəsi yad olunur. Bundan əlavə həm bugün, həm də sabah, həm Azərbaycan Respublikasının Rusiya səfirliyinin təşkilatçılığı, həm də diaspor təşkilatlarının təşkilatçılığı ilə bir sıra tədbirlər də keçiriləcək və bu barədə biz Real Televiziyası olaraq sizlərdən məlumat verəcəyik. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.